Amerikalı mugenni John Legend dünyanın en seksüel kişisi seçilir. Son haber ağzının malumatına göre bu arada People Jurnalı açıklama yayın. Mugenni özü ise bildirir ki yeni unvanı onu hem korkudur hem de heyecanlandırır. İndi məni hissələrə ayıracaqlar ki, bu titul üçün kifayət qədər seksual olub olmadığımı müəyyənləşdirsinlər, deyə legend bildirib. Onun arvadı Kristin Tagen isə Twitter'da indi dünyanın ən seksual kişisi ilə yatıran yazıb. 40 yaşlı John müğənni və bəstəkardır. Grammy, Oscar, Emmy, Kızıl Globus mükafatlarına layık görülür.